Polis ərzaq mağazasında patı satan şəxsi saxlayıb. Bu barədə dedektiv olaylara Dİİ-nin mətbuat xidmətinin Quba regional qrupunda məlumat verilib. Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində narkotik vasitələri əldə etməsi, saxlanması, daşınması və satmasında şübhəli bilinən rayon sakini Altan Məhərrəmov saxlanılıb. Həmin şəxsin icarəyə əsasında işlətdiyi ərzaq mağazasına baxış keçirilən zaman orada küllü miqdarda psixotrop maddə olan metafetamin və kustar üsulla hazırlanmış heroin aşkar olunub. Faktla bağlı araşdırma aparılır.